Biz bugünkü buraxılışımızı ölkəmizin Aran Qarabağ regionunun xəbərləriyle başlayırıq. Yevlaqla bağlantıya qoşuluruq. LTV-nin xəbərlərini Elmir Həzənov çatıracaq. Elmir, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Şahin. Bu ilin ilk 3 ayında Sabirabadda 418 yeni iş yeri açıldı. Bu barədə bir qədər ətraflı məlumat verin Elmir. Əsasən hansı sahələr yaradılıb bu iş yerləri? Şahin, düz qeyd etdiniz. Ötən ilin, daha doğrusu bu ilin 3 ay ərzində Sabirabadda 400-dən artıq yeni iş yerinin açılması ilə bağlı məlumat elə rayonda keçirilən hesabat yığıncağında verilib. Bununla yanaşı rayonda mədəni və yaşa obyektlərinin tikintisinin aparıldığı, təmirə ehtiyacı olan avtomobil yollarının təmir edilib istifadəyə verilməsi, eyni zamanda təhsil ocaqlarının yenidən təmir edilərək şagirdlərin ixtiyarına verilməsi ilə bağlı məlumatlar verilib və bu məsələlərin həyata keçirilməsi sahəsində də yeni iş yeri açılması tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Bu barədə daha ətraflı məlumatı Şahin ilə bir qədər sonra buraxılışımızda təqdim edəcəyik. Buyurun, biz də məmnuniyyətlə izləyəcəyik. İndi isə Aran Qarabağ bölgəsindən hazırladığımız xəbərlərimizi təqdim edirik. Yevlaqda mexanizatorlara Respublikaya xaricdən gətirilən kombaynlardan istifadə qaydaları öyrədilir. Bununla bağlı təlimlər təşkil olunub. Eyni zamanda bu hissədə olan Respublikanın müxtəlif rayonlarından gələn mexanizatorlar Agrolizing Açıq Səhmdar Cəmiyyətinin Yevlaqdakı regional nümayəndəliyində təşkil olunan təlimdə iştirak edirlər. Qruplar üzrə keçirilən 3 günlük təlimin ilk 2 günündə mexanizatorlara kombaynların idarə olunması, taxılın yığılması və digər qaydalar öyrədilir. Onlarla Böyük Britaniya və Belçikadan gələn mütəxəssislər məşğul olurlar. Eyni zamanda biz kombaynların təmiri ilə bağlı təlim keçiririk. Mövsüm vaxtı lazım olan texniki xidmət, yağlama nöqtələri, eyni zamanda zəncirlərin, kəmərlərin tənzimlənməsi hamısı operatorlara öyrədilir. Təlimə qatılanların gündəlik məişət məsələləri də diqqət mərkəzində saxlanılır. Təlim keçən mexanizatorlar gündə 3 dəfə isti yeməklə təmin olunur, yataqla təmin olunur və onların boş vaxtlarında şərait yaradıcı səmərəli istifadə eləsinlər. Prosesin üçüncü günü mexanizatorlar imtihandan keçirlər. Cavabları məqbul olanlara sertifikatlar verilir. Təlimin ümumilikdə 2 ay davam edəcəyi bildirilir. Şahin Qurbanzadə, Rəhman Əsədov, Faik Kərimov, Yevlaq. İmişli rayonunda iri buynuzlu heyvanların nodulyar dermatit xəstəliyinə qarşı peyvəndlənməsi işləri başa çatdırılıb. Rayonda heyvanlar və quşlar arasında yayıla biləcək digər yoluxucu xəstəliklərlə bağlı vaksinasiya işləri də həyata keçirilir. İmişli rayonunda 82.903 baş iri buynuzlu heyvan nodulyar dermatit virus xəstəliyinə qarşı peyvənd olunub. Bu iş rayonda fəaliyyət göstərən sahə baytarlıq məntəqələri tərəfindən həyata keçirilib. Baytar həkimlər 55 yaşayış məntəqəsində təsərrüfatlarda olaraq heyvanlara vaksinlər vurublar. Dövlət Baytarlıq Xidməti 2015-ci ilin 1-ci rübün ərzində rayonda iri buynuzlu heyvanların peyvəndi üçün rayona kifayət qədər nodulyar dermatit xəstəliyinə qarşı profilaktik peyvənd məqsədi ilə Türkiyə Respublikasından gətirilmiş vaksin verilmişdir. Hal-hazırda biz nodulyar dermatit xəstəliyinə qarşı profilaktik tədbiri başa çatdırmışıq. Rayonda 8252 baş heyvandan bruselyoza qarşı qan nümunəsi alınıb. 85138 baş heyvana qara yara xəstəliyinə görə iynə vurulub. Digər xəstəliklərlə bağlı da profilaktik tədbirlər görülür. Qarşımızda tutulan əsas vəzifələrdən biri İri buynuzlu heyvanların dabağa xəstəliyinə qarşı profilaktik peyvəndini, xırda buynuzlu heyvanların qarayara qarşı profilaktik peyvəndini başa çatdırmadan ibarətdir ki, ona görə də biz həmən xəstəliklərə qarşı olan preparatları, vaksinləri plana uyğun olaraq, bölərək baytar məntəqələrinə çatdırmışıq. İmişlidə quşlarda taun, itlərdə isə quduzluğa qarşı lazım işlər də həyata keçirilib. Elnar İbrahimova, Mirəl Əkbər Hüseynov, İmişli. Yeri gəlmişkən Kürdəmirdə qanunsuz at əti satan şəxs tutulub. Rayon Baytarlıq İdarəsinin əməkdaşları tərəfindən aparılan reyd zamanı Xınıslı kənd sakini Anar Bağırovun həyətində iki atı kəsərək insanlara mal əti adı altında satması faktı aşkarlanıb. Onun həyətyanı sahəsinə baxış keçirilən zaman atların kəsilməsi və soyulması üçün xüsusi qurğular tapılıb.
Qaraciyər sərozu xəstəsi olduğunu deyən Anar Bağırov, kəsdiyi atları Bakı şəhərində mal əti adı ilə satmaq istədiyini etiraf edib. Aşkar olunan ətlər Baytarlıq İdarəsinin əməkdaşları tərəfindən müsadirə olunaraq Respublika Baytarlıq Laboratoriyasına göndərilib. Anar Bağırovun əvvəllər də bu işlə məşğul olub-olmadığını dəqiqləşdirmək üçün hüquq mühafizə orqanlarında araşdırma aparılır. Əvvəllərdə baş vermişdi. Bu hallar bildirmək istəyir ki, belə hallara vətəndaşlar qanunsuz əməllərə getməsinlər. Deməli, həmin bu ətdə belə ətir apar bazarda satılması mənşəyi məlumun ətlər siyasına daxil olur və bu da vətəndaşların, istehlakçıların haqlı nazına səbəb olur. Bunun qarşısını almaq üçün tərəfimizdən mütəmadi olaraq belə reydlər keçiriləcək. Aran rayonlarında pomidor, badımcan və biber şitillərinin açıq sahələrə əkinlə başlanılıb. Mütəxəssislər hesab edirlər ki, havanın temperaturu 12 dərəcəyə çatanda bu prosesi həyata keçirmək olar. Ətraflı Tərtərdən hazırlanan süjetdə. Tərtər rayonu ərazisində fermerlər istixana şəraitində becərilən pomidor, badımcan və biber şitirlərini açıq sahələrə köçürürlər. Bunun üçün əvvəlcə şitirlərin əkiləcəyi sahələr hamarlanır, bitki qalıqlarından təmizlənir və arxlar açılır. Şitirlərin əkilməsi üçün qazılan çalaların hər birinə 150-200 qram olmaq şərti ilə yaxşı çürümüş peyin və ya biohumus verilir. Sonra şitirlər torpağa bastırılır. Onları kəsici həşəratlardan qorumaq üçün aralara kül səpilir. Hər bir şitilin dibinə əkilən kimi ilkin olaraq yarım litr su tökülür. Əkildikdən 1-2 gün sonra isə şitil əkilən arxlar su varılır. Tərəvəz bitkilərinin biber, badımcan, xiyar, pomidor bunların bitki ilə bitki arasının biraz artıq, yəni 40 santimetrə qədər saxlanması onların gələcəkdə yaxşı havalanmasını, xəstəlik və zərərvericilərdən qorunması üçün demək olar ki, bərbaşdan görülmüş bir tədbir hesab olunur. Qarpız, qovun və xiyar şitilləri isə aprel ayının 20-sindən sonra açıq sahələrə köçürüləcək. Elmir Həsənov, Sənan Səlimov, Tərtər. Xəbərlərimiz davam edir. Bu ilin ötən 3 ayında Sabirabadda 15 yeni müəssisə yaradılmaqla 418 yeni iş yeri açılıb. Bu barədə rayonda keçirilən hesabat yığıncağında məlumat verilib. Bildirilib ki, hesabat dövr ərzində Kür çayı üzərində müasir tələblərə cavab verən körpü inşa edilib. 500 yerlik mədəniyyət sarayı əsaslı təmir edilib, ətrafı abadlaşdırılıb. 4 mərtəbədən ibarət olan asan xidmətin inzibati binası istifadəyə verilib. Yeni uşaq bağçası və körpələr evi inşa edilib. 12 yaşayış məntəqəsini birləşdirən və 46 kilometr uzunluğunda olan Nizami Əllənbəyli Azadkənd Sərxanbəyli avtomobil yolu istifadəyə verilib. Şirvan Həşimxanlı Sabirabad yolunda və Məmişlər Qaralar Qəfərli Əhmədabad Nərmankənd Həşimxanlı kəndlərini birləşdirən yolun tikintisi davam edir. Şirvan Noxudlu Salyan yolunun tikintisinə hazırlıq görülür. Hesabat yığıncağında əhaliyə göstərilən poçt rabitə xidmətləri müzakirə edilib. Əhalinin təbii qaza və elektrik enerjisinə olan tələbatının ödənilməsi istiqamətində görülən işlər nəzərə çatdırılıb. Sonuncu sujetimiz isə idmanla bağlıdır. Belə ki, Mingəçevir şəhərində Gənclər və İdman İdarəsinin nəzdindəki Uşaq Gənclər İdman Məktəbinin təşəbbüsü ilə 10-12 yaşlı idmançılar arasında Yunan-Roma güləşi üzrə yarış keçirilib. Turnirdə 11 komandanı təmsil edən 150 yeniyetmə birincilik uğrunda mübarizə aparıb. Mingəçevir şəhərində Yunan-Roma güləşi üzrə 2003-2005-ci il təvəllüdlü yeniyetmələr arasında yarış olub. Yarış Beynəlxalq Yunan-Roma Federasiyasının təsdiq etdiyi qərarlar əsasında keçirilib. Şəxsi birincilik xarakteri daşıyan turnirdə 8 şəhər və rayondan olan 11 komanda iştirak edib. Ümumilikdə 150-yə yaxın güləşçi döşək üzərinə çıxıb. Yarışın dərəcəsi, yəni nəticəsi böyükdür. Həm idmançıların təcrübəsi artır, həm idmançıların nəticələri artmaq üçün, inkişaf etmələri üçün, bir-birlərinə səhvləri axtarıb tapmaq üçün, indi hakimlərin, indi studiyaların, müəllimlərin hamısının burada indi fikirləri var, hələ bir fikir deyil. Onun üçün yəni bu yarışı yəni onun üçün təşkil eləmişik ki, yəni hamı görsün, hamı bilsin, hələ bir fikir deyəndə məsəl üçün yarışımız yəni daha da yaxşı, uşaqlar daha da rahat seçə bilər. Turnirin sonunda Bakı komandası birinci yerə layiq görülüb. İkinci və üçüncü yerlərə isə müvafiq olaraq Şəmkir və Mingəçevir komandaları sahib çıxıblar. Fərqlənən idmançılar Fəxri Fərman, medal və digər qiymətli hədiyələrlə təltif olunublar. Elnar İbrahimova, Fərux Qurbanov, Vüqar Hacıyev, Mingəçevir.
Region Xəbərin bugün buraxılışı üçün təqdim edəcəyimiz xəbərlərimiz bunlardan ibarət idi. Onda qeyd edim ki, bu və digər xəbərlərlə bağlı daha ətraflı məlumatları elektron ünvanımız olan ltv.saytından da əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Şahin, buyurun, söz sizdədir. Təşəkkür edirik Elmir Həsənov LTV-nin xəbərlərini təqdim elədi.